indi belə deyin. Özünüzü təqdim edin. Mən Vəliyeva Leyla Akif qızı. 1988-ci ildə Bakı şəhərində anadan olmuşam. Azərbaycanlıyam, ali təhsilliyəm, hüquqşünasam. Leyla xanım, bax. Və başıma gələn hadisə barəsində söhbət etmək istəyirəm sizinlə. Başa düşdüm. Belə bir şey deyim sizə. Siz necə oldu ki, bax bu adamları tapdınız və ilk öncə siz Almaniyaya getmək istəyirdiniz və vasitəçi olaraq kimləri tapdınız və kimlərlə əlaqə qurdunuz və Almaniyaya necə getdiniz? Bu yol xəritəmizi bir dənə zəhmət deyilsə deyin də. Aha. Deməli, mən 2016-cı ildə evimi satışa qoymuşdum. Yəni, bir də evim var idi. Bəzi səbəblərdən ötürü artıq başqa ölkədə yaşamaq istəyirdim. Deməli, mən anamın yaxın fabrikası mənə məsləhət gördü ki, Sevinç Novruzova, mən Almaniyada tanışım var. Deməli, 2 ildir ki, Azərbaycandan gedib Almaniyada yaşayır və o 2 il ərzində oturum alıb, ev alıb, pasport alıb, yəni vətəndaşı olubdur, oturumludur, işi var, gücü var, hətta ona ev də veriblər, yəni Alman xalqı puls. Yəni, sosialın, necə deyərlər, Azərbaycanda bilmirəm, o şansıma, yəni, bəli, onlar ona ev də verib, aylıq ona pul da verirlər, paltar da verirlər, yeməklərini də verir, hər bir şeyini eləyir Alman xalqı ona. Sadəcə olaraq miqrant vasitəsilə də miqrant olmalısan ora getmək üçün, yəni buna Almanlar azil deyir, bizdə isə qaçqın deyirlər. Aha, bəli. Və mən bu təklifi qəbul elədim 2017-ci ildə, yəni mən 2016-dan satışa qoymuşdum. 2017-ci ilin yanvar ayında mənim evim satıldı. Mənim anam bu Tadruqası Sevinc Novruzova məni tanış elədi telefon vasitəsilə həmən oradakı yaşayan o 2 il ərzində dediyim qadın Yeganə Rızayeva ilə. Mən Yeganə Rızayeva Yeganə Rızayeva kim idi? Onu necə tapdınız? Bax, bunu ətraflı deyin. Bəli, mən o deyirəm, yəni onu mənə onu ilə tanış edən, mən o Azərbaycanda tanımamışam, onu mənim Azərbaycanda anam da tanıyıb, amma Sevinç Novruzova ilə daha da yaxın padruqadılar. Sevinç Novruzova da bilir ki, onun burada külli miqdarda, yəni burada deyəndə Azərbaycanda külli miqdarda onun borcu olub, özünü dediyinə görə ki, yaxşı orada iş tapıb, özünə işləyir, ev özün ona veriblər, pulsuz, yəni ev almayıb. Orada ev çox baha olduğu üçün ona sosial ona ev verib, yəni bu özü də miqrant olub, özü azil olub, qaçqın olub. Ona hər ay pul da kəsib verirlər sosialdan. Hər bir yardım olunur. Yəni bu vasitə ilə o, deməli mənə belə dedilər, şirinləşdirdilər ki, yəni sən də gedərsən, özü və orada şərait qurarsan, sənə də ev verərlər aylıq pul, sonra dil bilgisi öyrənərsən, boş bir sözündən özün üçün kariyera qurarsan. Mən də inandım, evimi satmışdım, yanvar ayda satdım evimi, o pulla da mən bacım Məryəm Pənahova, Akif qızı ilə və onun balaca qızı xəstə idi, ağır xəstə idi, İsmeyla Lalə, Samir qızını da götürdüm, getdim Almaniyaya. Bizim bu Almaniyaya getdən qabaqda bizim sənədlərimizi hazırlayan Sevinç Novruzovanın tanışı bir oğlan, o bizi sənədlərimizi hazır elədi, vizalarımızı hazır elədi. Siz birbaşa vizanı Alman dövlətindən aldınız, yoxsa... Yox, biz Macaristan səfirliyindən, Azərbaycana Macaristan səfirliyindən aldıq. Bu proses çox uzun sürmədi. Mən pul, yəni biz o bizim işlərimizi aparmaq, bizdə necə də makler vasitə gəlib ki, maklerlik elədi bizim üçün. Xərcini, pulunu mən hamısını verdim. Nə qədər verdiniz? Çox pulum çıxdı. Haradasa mənim bütün o hamısını tutsa, mənim 15 min manat xərcim çıxıbdır. Vizalı biletdə hamısı içində. Üç nəfərə? Yəni, bizim ora getməyimizin Bəli? Üç nəfərə yəni? Bəli, üç nəfərə bizim viza pulumuz, bilet pulumuzu hamısı bizdən 15 min pul aldılar. Ki, vizanın
da 2500 manat. Amma elə bir ki, bacım Məryəm mənə 2 kişidir, 2500, bacı qızı, lakin 800-200 artıq aldılar. Sonra bizə banka pul durmaq üçün ona da əlavə qıldılar ki, bankadımızda pul olmalıdır öz ciblərindən. 4000 euro bir, 7000 euro bir ayrı aralığa pul qoydular. Onlar üçün də əlavə pul aldılar ki, biz sizin adınıza pul qoyuruq, bunun da xərci var. Onlara da pul verdim. Yəni, mən bunların hamısını oturup hesablasaq, bilet pulum da çox çıxdı. Yəni ki, bir var bron eləyəsən, bu bizə ucuz başa gəlir. Amma biz təcili olaraq aldıq biletlərimizi. Ona görə bizim pulumuz çox çıxdı. 6 bilet aldıq, gediş və qayıdış biletləri. Ona görə bizim pulumuz çox məbləğ çox elədi. Bu da Sevincin tanışı idi, Sevinc Novruzova. Mən hələ Almaniyaya getməmişdən qabaq da, bizim səhətlərimiz hazır olan vaxtlarda, mən Yeganə Rızayeva ilə Almaniyada yaşayan Yeganə Rızayeva ilə əlaqə saxladım. O qədər təriflədi mən. Burada bir tanışım var, adı Firudun Duğidir. O sizi, mənə onu vəkil kimi təqdim edir. Vəkildir. O sizin işlərinizi aparacaq, o da Azərbaycanlıdır, aparacaq sizi həkimə aparacaq, sizə hər şey edəcək, sizi yerləşdirəcək, o Almaniya vəzifədədir, hər bir işdən başlanamdır, nə alındı, etsə burada böyük bir insandır. Mən də aynı oldum, dəfələrlə ona dedim ki, bax, yəni mənim əlimdə yəni bir dənə evimin puludur. Mən bunu evdə ala bilərəm. Mən bunu gəlib özümə Almaniyada əgər şərait quracamsa, mən ev almayım o pulundan, gəlim özümə şərait qurum. Yox, narahat olma, arxayın ol, mən nə desəm onu et, mən sənə hər bir şeydə köməklik edəcəm, sənin üçün hər şey bulunacaq. Narahat olmuyor, sizə oturum alınacaq, sizə ev alınacaq, buna kimi hər şeyi mən edəcəm. Həmən bu Firidun Duygi ilə. Mən də inandım. Sonra mənə dedi ki, amma bir də şərt var ki, siz adam başına 1500 eurodan göndərməlisiniz. Mən də dedim ki, bu 1500 euronu nə üçün istəyirsən? Dedi ki, bəs bu 1500 euronu adam başına, yəni mənə və mənim bacım və bacımın qızına, yəni hər birinizə vəkil tutulur, bunun içində oturumu almaq üçün pul var, bunun içində sizin Almaniyada oturumu və evi alana qədər yeməyinizin, içməyinizin pulu var. Yəni, hər bir şeyiniz bu pulun için, sizdən əlavə pul istəmirik, hamısı bunun içindədir. Firudun Duygi yalnız bu pul vasitəsilə sizə hər şey edir. Yəni, pulunu ver, işimi gör. Belə. Mən də dedim ki, bu pulu mən olmaz ki, əlbəl gətirim, özüm verim də. Niyə axa deyirsən ki, Azərbaycandan göndər mənə. Mənə deyirdi ki, apar o pulu ver Sevinç Novruzovaya, o mənə göndərəcək pulu, verəcək mənə əlbəl. Mən nə qədər çalışdım, vuruşdum, dedim ki, yox, olmaz ki, mən özüm gətirim verim də, niyə axı o göndərmədini, onsuz da bu yolu gəlirəm, gəlim sizə tanıyacam, orada verəcəm. Yox, bu yox, sən deyir, onu göndərməlisən. Mən o səs yazılar hamısı məndə durur. Bəli, nəhət ki, mən onu verdim Sevinç Novruzovaya. Sevinç Novruzova dedi ki, 2 gün ərzində o pul olacaq yeganənin əlində. Daha doğrusu, mən necə deyim sizə, çox pis vəziyyətə qaldım orada. Çox çıxılmaz. Əslində, inan, mən necə deyim, mən həmişə necə sadə löflüyümdən belə istifadə edirlər məni. Mən çox pis vəziyyətə düşdüm. Evimin bütün pulunu mən getdim 4500 euro almaq üçün harca 10000 manata yaxın pul verdim. Yəni 2017-ci ildə. Mən demək evimin yarı pulunu ona verdim. Belə məcbur oldum, verdim. Evə gəldim mamama, anama nə qədər dedim ki, ay ana, mən çox səhv etdim də. Mən çox pis vəziyyətdəyəm. Təzdən denən pulu qaytarsın. Allah and olsun. Mən belə də dedim ki, qaytarsın, istəyir. Mənə yeganə demişdi ki, əgər sən o pulu göndərməsən, mən sənin qabağa çıxmayacağam. Mən də anama gəldim, dedim ki, ay ana, mən əgər qabağa çıxır, çıxmır, özü bilər. Mən Sevincə deyən, Sevincin olduğu üzrə, mən pulumu qaytarsın, çıxar, çıxmır, mən orada çıxar qabağımı verərəm, çıxmaz, vermərəm də. Başıma nə gələr, gələr. Artıq uşaq biletlərimi də almışam, 2 gün içində çıxmalıyam. Elə bir ki, 4-cü gün mənim vizalarımı verdilər, 1-ci gün yola çıxmalıyam. Mən artıq biletimi də almışam, vizam da hazırdır. Yəni, dava dönmüşüm də
deyim ki, yox da mən getmirəm. Artıq o boyda pul da vermişəm deyirsə. Bir anı belə peşmançılıq yaşadım. Yenə dedim Allaha fənaqda. Allahın adını çəkdim, getdim. Düz deyə Allaha qurban. Necə istəyəyim, Alman xalqı bizə pis baxma. Amma ki, mənə belə Azərbaycanlı yoxdur. Mənə Azərbaycanlı aldatma, mənə çox pis təsir edir uzaq yerdə. Bənə həyat, belə deyək, o proses elədi ki, siz çox danışacaqsınız, bilirəm. Bəli. Mən ahət mindiniz, getdiniz, düşdünüz. Sizin qabağınıza kim çıxdı? Bir dəqiqə zəhmət deyirsə, sualı axıra qədər dinləyin, sonra onun ətrafında cavab verərsiniz. Mən ahət mindiniz, getdiniz, düşdünüz Macaristana, oradan artırma samolyotla Almaniya. Almaniyanın harasında düşdünüz, qarşınıza kim çıxdı? Sizi hansı formada apardılar və yolda nə qədər sizdən pul tələb elədilər? Deməli, biz getdik Macaristana. Macaristanda bizim qabağımda heç kim çıxmadı. Macaristanda özüm getdim, otel bron eləmişdim Azərbaycandan. Orada bir gecə qaldı. Səhərsi gün, səhərə yaxın biz təzədən taksi ilə gəldik aeroporta, Macaristan aeroportuna və gəldik Dortmund'a. Dortmund'a gəldi, bizi Firdun Duğgi qarşıladı. Bizi gətirdi Bilisterdin Brakbir şəhərinə və orada da Yeganə Rızaevanı birinci dəfə orada gördüm. Yeganə Rızaeva da gəldi, maşına mindi, yəni ayrı-ayrılıqda gəldi. Bir şey soruşum sizdən. Bax, məndə olan informasiyaya görə sizi Dortmund'dan götürüb bir Firdə aparmağa da əlavə olaraq taksi pulu alıblar. Bəli, bəli, 200 euro. 200 euro adam başına, yoxsa? Yo, yo. Opsi 200 euro bizdən əlavə pul istədilər. Mən də nə qədər gəldik, biz çıxdıq o Brakverdə 200 euronu orada vermişdik. Verdi o Dortmund'dadır. Dortmund'da 200 euronu vermişdi. Gəldi bizi Firidundu Brakverdə gətirdi. Mən orada pis vəziyyətə qaldım. Mənim üstümdə pul yox idi. Cəmisi, yəni mən özümlə pul götürmüşdüm 800 euro. Mən fikirləşirdim uzaq yol çıxıram. Bəlkə mən acıyaram. Mənim yolda 20 düz evdə 20 götürmüşdüm. Bəlkə mən uzaq yol çıxıram. Mənim yolum uzanacaq. Bəlkə mən yeməyim lazımdır. Bəlkə uşağım pampersi üzr istəyirəm lazımdır bir ehtiyacımıza görə. Mən o puldan yəni bütün evimin pulundan mənə 800 euro pul düzəldə bilmişdim yalnız. Aha. Bu da haradasa bizim puluna 1400-1500 manat pul eləyib. Onu mən 800 euro aldım. Dərdəmizdən 800 euro var idi. Ora gəlib çıxana kimi mən demək olar ki pulum az qalmışdı. Çünki Macaristanda bizim yeməyimiz qutardı. Uşağım pampersi qutardı. Uşaq xəstə uşaq idi. 41 dərəcə qızdırma ilə mən uşağın bağırsağında mikrob var idi. O ilə Almaniya gətirdim, çıxartdım. Və o müddətdə mənim safsiyyəm 300 euro deyəsəm pulum qalmış səhv etmirəmsə, mən o 200 eurosu məcbur oldum, orada həmən adı Firidun Duğgiyə verdim. Mənə dedi ki, bu maşın haqqıdır. Biz mən düz dilimə, biz tutuldum qaldım əslində. Mən ona maşını kim sürürdü? Bir dəqiqə, bax, detallı danışaq da, detallı danışaq. Maşını kim sürürdü? Firidun Duğgi. Yəni o 200 dolları da özünü aldı. Bəli, bəli, qoydu cibinə, aldı bizə yol boyu, bizə o qədər yuxusuz iduq, yorğun iduq. Gəldi Brakbir şəhərinə, mənə dedi ki, mən nə desəm o olacaq, mən nə desəm onu edəcəksiniz. Əgər mən sizdə nəsə çəpə görsə, yəni ki, sizin də səhv görsəm, məndən incimin, sizi buradan deportasiya elətdirəcəm. Çox pis vəziyyətə düşəcəksiniz. Bunu kim dedi sizə? Çox qorxutdu orada. Firidun Duğgi gətirdi bizi sonra Brakbir şəhərində Yeganə Rızaevdə gəldi, oturdu maşına ki, mən xəstə adamam, mən də həkimdən gələm, elə bir o telefonda danışan həmən o Yeganə deyildi mənimlə. Gəldi, nəsə, mənə özdə söz vermişdi ki, bir gecə bizdə qonaq qalacaqsın, yəni Yeganənin evində. Səhərsi sizi yola özümüz daha doğrusu yola salıcı gətirəcəyi təslim olan yerinə, yəni ki, gəlir sonunda miqrant olmaq üçün yeri var. Kampa, bilirəm, mən özüm də miqrant kimi yaşamışam. Bəli, hə. Bax, həmən o yerə gətirəcədi. Həmən o Bilifertdə biz təslim olduq. Deməli, necə oldu? Gətirdi bizi həmən evinə. İnanın ki, biz orada ağladıq. Bacım vabşı ürəyi partladı. Bizi necə, elə bir yerdə, o qədər uzaqdır ki, adam nə dala qayda bilir, nə qabağa gedə bilir. Adam tutuldu, qaldı da. Bir anlıq elə bir, biri elə bir kletkaya saldılar. Bir sözlə mən ona dedim ki, bacıma təsəlli verdim, dedim narahat olma, görək bura kimi gəlmişik. O bizlə çox pis kobud danışdı, yeganə də
həmən o Firudun, Yeganə Rızayevənə Firudun doygi. Mənə hətta dedilər ki, 4500 euro demək, bu azdır, biz sizə səhv demişik, siz adam başına 2000 verməliydiniz. Dedim, biz deyildi ya, sən bizə 1500-dəndir, sən mənə 2000 desədi, mən gəlməzdim, çünki mənim başqa pulum yox idi. Mən bütün pulumu sənə yeganə göndərmişim. Mənə dedi ki, pulun adını çəkmə, bir də puldan danışma. Dedim, başa düşmədim, niyə? Mən evimi satıb vermişəm, sən bilirsən, mən nə vəziyyətdəyəm. Mən bilsəydim, özümə ev alardım. Mən bugünkü gündə niyə evsiz qalmalıyam? Yaxşı, bir şey soruşum sizdən. Bir dəqiqə zəhmət deyil. Səhv başa düşürəm. Bu oje biz 15 dəqiqə, 20 neçə saniyədə danışırıq biz. Yəni belə də ortalama. Hələ ortaya bir şey gətirib çıxarda bilməmişik. Siz konkret olaraq faktlarla danışacağıq. Nətər? Bundan əlavə, bax, Firudun Duqi ilə Yeganə Rızayevdən əlavə bu prosesə kimlər qoşuldu? Firudun Duqi idi, Yeganə Rızayev idi. Bir də mən bu haqq hesablar ki, bu aramızda söz-söhbət yaranandan sonra məni Riyad Əliyeva yönləndirmək istədilər. Mənə dedilər ki, gəl sən, deməli, mən bu Yeganə Rızayeva ilə aramızda söz-söhbət düşəndən sonra Firudun Duqi də mənə telefonlarıma artıq cavab vermirdi. Nə qədər də mənim bu səs yazmalarım da var, onları təqdim eləyəcəm Alman xalqına, yəni nazirliyə, prokurorluğa, hər bir yerə. Mən orada nə qədər deyirəm, mən pul vermişəm, mənim işlərimi siz görməz, mən inanmışam, mən nə biləm ki, o mən tapmalarımı nikmə verirlər, necə verirlər, mən onu bilməm, mən o problemim. Məni gedir ki, sənin qabağa çıxmayacaq, Riyad Əliyev gələcək, Firuz